Salamlar dostlar, yenə bir PUBG Mobile videosuyla qarşınızdayım dostlar. Bu günləri yenə həmişəki kimi təki One Man Squad'ıq dostlar. Ümid edirəm ki, videonu bəyənərsiniz. Like atmaq və abunə də olmağı unutmayın. Son günlərdəki dəstələrin üstündə həqiqətən çox sağ olun. Like'larınız üçün də çox sağ olun. Yorumlar üçün də, izlənmələr üçün də həqiqətən cansız. Amma bir şey unutduq ha deyəsən dostlar. Bucələriniz də bizdən almağı unutmayın. Bəli dostlar, gedirik Poçinkiyə. Görəyin nə baş verəcək. Poçinki bu arada sevirəm. Çünki burada qəşəng oyundan çıxardıram həmişə. Həm də bir də militar da. Militar da sevirəm. Quraqları götürə bildim dostlar. Mənə yer vermədilər. İşte çıxsın. Hayda, arkadaki botta şey var. Var dedim, bu silahlarını götüreceğim. Ay. Yine de botçuk geldi. Kaçır. Aha, qəşəng. Başqa kim qaldı, qış? Onun arxasında. Bitti. Daha gördüm. Canı yoxdur. Hadi bakayım. Ne oldu? Qəşəng arxaladım ama dostlar. O bombaları dəyərləndirməliydi dostlar ama dəyərləndirmədi. Bu da bunun səhvi oldu. Yani bunu da taxaq. Əmiyyətli 3 kişi o dostum. Orada bir dənə motosikletimiz var. Gedək. 26 nəfər qalıb, 8 nəfər 8 nəfər öldürmüşük. Adam var. Amma mənim yenə bombam yoxdur. Həmişə kimi. Tam burada deyəm. Bir saniyə.
Tanımazdı. Anlaşıldı. Bildim arada da. Hadi bakayım. M4'ü de verim ana. Aa, o bir sine indirdi. Molotov var. Gel de molotovun üstünden yerle geçir. Neredesin lan? Allah. Baskın yedik. Oyda. 10 tane kilim var ve 10 nefer kaldı. Geçen. Tullandı ama dostum biz ne inirik? Ses kasırıq. Ne var? Groza. Keçim de. Bir tane güllü alabildim ki. Bunu at. Biraz da gülleden at. Ver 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 ver. 100 tane bence bəs eləyər dostlar. Koymadım kaçmağa. Sarı var. Black phone, black phone. Deyəsən həmin motorlu bu idi. Dayanmadı. Gedir o. Oha, bütün kapılar açıldı. Diyanmadı bu adam. Onu da bəs bu ara getdi. Ha. Yo, minidi. Bunlar hamısı minini atdılar. PS. Ama bizim de gülləmiz kurtarı. Hasarı var. Hamıya hasar hasar veririk ama bayılda bilmirik. Miniləri var. Elə bildim abi MS var ya da ki vəsair kəsin nişancı. Hop. Sen bayıl. İndi dostlar bir tane rotasyon eləyəcəm. Çok qəşəng bir taktik olacaq. Həqiqətən. Bu təpədən ilerleyeceğim. Osu da o şeydə diyanıblar. Bunu arxalaya bilərəm. Diyanmayıblar. Evə keçiblər dostlar. Vay be. Uaz. Uaz bir de buggy. Bunu bayıldım. Buna dostları oynayabilir ha. O niye kim onları da bayıldacağım? Dökülüm geldi. Aha. Ay. Pis sprey, pis sprey.
Bundan gidip 5 yıl altı çekeceğim ve alnına gideceğim. Bunlar dert oldu da yine bize. Vururlar. Bir daha bayıldım sonra geleceğim. Bak yine de göstermiyor. Aha tepede de adamlar oldu. Çok güzel. Satıp bir daha bundan bomba çekeceğim. I need a side scope. Buradan da bu eve oynayacağım. Bu evi götüreceğim dostlar. Süper. Hakikaten dostlar, videonu beğendiyse like atmağı ve abone de olmağı unutmayın. Sağ olun. Gelen videolarda görüşürüz dostlar.